Akşamlar dostlar, bugün car parking oynayacağız. Car parking'de Toyota Camry'ni dostlar bugün yaptıracağız. Ve direk birinci bunu koyar. Sonra rengini bir aileyek. Belə ax daha qəşəng yaraşır. Hər şeyini ağ eləyəcək dostlar. Sonra dostlar. Belə bir iç tasarımı olan maşın yoxdur dostlar. Oyunda. Dostlar, həqiqətən iç tasarımı və sürəti çox gözəldir. Yerindən qaldırmaq istəyən tipi cəhətimi. Həqiqətən gözəldir. Həqiqətən dostlar, çox çox gözəl. Dostlar, yerindən qaçması da həqiqətən gözəldir. Və dayanıqlığı, təbii ki də, bütün maşınlarda eyni olur dayanıqlığı. Çünki hər ay sıfırda tutsa, əzilməlidən, nəsin əzilməsin, elə bir maşın o dünyada tapılmıyor. Yəni, Volvo'dan minmiş sizdən başqa. Məsələn, dostlar, Toyota markası geçək, yəni, konfortlu bir maşın. BMW aldınsa, yəni, o da konfortlu, rahat. Amma çox da rahat deyil, yəni iç tasarımızadır, konfortu yaxşıdır və onu bərk sürmək üçün lazımdır. Yəni, başqa içinə yaramır da, aldım onu sürməlisdir. Dostlar, Toyota qəşəy maşınlar, Toyota'da, yəni Camry'si var qəşəy. RAV4 var ya dostlar, RAV4 da qəşəngdir.
Sonra keçirmirsiniz. Komfort, güc, dayanıklılık, sürət, hər şey var. Mindin sonra hər şey eləyə bilirsin. Onun cipləri başqa məsələdir, Mercedes-ləri. Həmin dostlar, mənə bir Mercedes söhbəti eləmək istəmirəm. Məncə Mercedes daha qəşəng maşındır. Yorumlarda yazarsınız, mən tərcih edirəm ki, yəni Mercedes-dir. Oyunda ən gözəl iç tasarımı olan bu maşındır. Bugünkü qiymətim Toyota Camry-yə 10.9 verirəm dostlar. Həqiqətən 10.9 yaxşıdır. Bir dənə maşın əlavə istəyir. Bir dənə maşın. Yəni bu əlavədir dostlar. Əsas məsələ Toyota sürdü. Yəni dostlar, bir dənə bu pəmbə eləyim. Tam yaraşacaq bilməsindir. Yanı qəşə oldu. Bir dənə də buna qəşə. Thank you.
dostlar, 0 qəpiyə aldığımız bu bayraq, yəni çox lazımsız olduğu üçün bunu kullanmağa lazımdır. Get, özün üçün get. Bembe, sən canavarsın. Get. Bu qədər dostlar.